İmanın şərti neçə dəcə var? 6. Aha, hansılardır? İmanın şərti 6-dır. Allahın varlığına və birliyinə inanmaq, mələklərinə inanmaq, kitablarına inanmaq, peyğəmbərlərinə inanmaq. Səs nə? Axirət günündə öldükdən sonra dirilməyə inanmaq. Qəza və qədərə xeyir və şərin Allahdan olduğuna inanmaq. Ay maşallah, şəhs məzəm. Bismillahirrahmanirrahim. أرأيت الذي يكذب بالدين فذلك الذي يدق اليتيم ولا يحض على طعام المسكين فويل للمصلين الذين هم عن صلاتهم ساهون الذين هم يراءون ولم نعون الماءون جواب قل الله بسم الله قل الله بسم الله الرحمن الرحيم قل الله أحد Allahu Semed lem yelid ve lem yulad ve lem yekun lehu kufuvan ahad. Ha, sonra inna atana inna a'tana kal kafser fesalli li rabbika fasal inna shanaka wa laka alhamdulillah. Ha, alhamdulillah. Alhamdulillah. Bismillah. Bismillah.